Mən Amil Yunanov, Keçilə Futbol Klubunun futbolçusu. Futbola ilk vaxtlar məhəllədə mənə maraq yarandı. Ondan sonra 9-10 yaşlarında Tovuz Futbol Klubuna getdim. Orada ilk məşqçim Əhmədov Həsən oldu. 14-15 yaşında kimi Tovuzda məşğul oldum futbolla. Ondan sonra bir illik Neftçi Futbol Klubuna gəldim, Uşaq Futbol Klubuna. Və ondan sonra Qəbələ Futbol Akademiyası yaradıldı və mənə Tovuzdakı məşqçim belə bir variantın olduğunu dedi. Mən də yəni baxdım ki, çox yaxşı fikirdir, komanda yaxşı qurulur, orada futbola çox yaxşı diqqət ayrılırdı. Və getdim Qəbələ Futbol Akademiyasına. Orada haradasa bir il oynayandan sonra əvəzedici komanda, sonra əsas komanda. Belə də, yəni elə başladım. 14-15 yaşından ücü haradasa 4-5 il Qəbələ Futbol Akademiyasında oynadım bir iki il. Ondan sonra Qəbələ Futbol Klubunda oldum. Mən istəyirdim ki, yəni ancaq məsələn səhər açılsın, ya dərs qutarsın, yəni gedim məşqə gedim, yəni futbol oynayım. Yəni həsən mənim həqiqətən o inancı verirdi. Yəni ki, insanda özünə inam var idi də. Yəni ki, hiss edirdin ki, səndən nəsə ola bilər. Həmişə deyirdi, yəni deyirdi ki, sizdən yaxşı futbolçu olacaq, böyük futbolçu olacaq. Mən idim, mənim yaşımda olan biz eyni yaşdaydıq da. Mən idim, Rəhman Acıyev idi, Cavid Tağıyev, biz eyni pakaleniya idik, belə deyim. Bizə həqiqətən onu göstərirdi, hiss elətirdi və biz də öz yaşlarımızdan həmişə seçilirdik məşqlərdə, turnirlərdə seçilirdik. Yəni o marağı bizə yaradırdı əlbəttə ki, ona görə də biz bu işin, bu peşənin arxasınca axıra kimi getdik. Belə deyim də, yəni Qəbələ Futbol Akademiyasına gəldim. Orada bir sezon oynadım 17 yaşlarda. 45 gol vurdum, yəni sezon bombardiri oldum. Məncə hələ də Qəbələ Futbol Akademiyasında o qədər gol vuran yoxdur, dəqiq xatırlamıram. Ondan sonra məni əsas heyətin məşqçiləri bəyəndi. Onda Tony Adams gəlmişdi. Onu mənə çox bəyəndirdi. Onda 17-18 yaşım var idi. Orada əvəzedici heyətdə oynadım. Ondan sonra əsas komandalarda məşqlərə gedim. Tony Adams gedəndən sonra Fatih Qavaq oldu məşqçi və o məni əsas heyətə cəlb elədi. Sırf mən əsas heyətdə oldum və orada bir oyunda da xatırlayıram, gol vurdum Neftçi komandasından oyunda. Ondan sonra bir müddət mənim kariyeramda belə deyim də, yəni eniş oldu. Travmalar, zədələr yəni çox oldu. Gəldim Premier Liqada oynadım. Bir il Ravan heyətində oynadım. Bir il Ravan heyətində oynayandan sonra bir müddət haradasa 3-4 ay biraz klubsuz qaldım. İstəmirdim divizyonda oynamaq və Sumqayıtdan mənə təklif gəldi. Gəldim Sumqayıta. Onda o vaxt məşqçi Aqil Məmmədov idi Sumqayıtda. O 2-3 ay Sumqayıtda çalışandan sonra komandanı Samir Abbasov götürdü. 3 il haradasa 3 ildə. 3 il onun 3 sezon onun başçılığı altında oynadım Samir Abbasovun və yəni belə deyim də, yəni karyeramda ən yaxşı illərini orada keçirdim. Yəni birinci sezon çıxdım, sezon yarısından çıxdım, 12 gol vurdum, sonra haradasa 10 gol vurdum, sonra 13 gol vurdum belə də. Yəni yaxşı illərim oldu. Və o illərdən sonra həqiqətən mənə belə deyim də, təkliflər də var idi. Xarici ölkələrdən də, yerli klublardan, amma getmək istəmirdim, qalırdım orada. Yəni oradan hətta milliyə də getdim mən. Dəfələrlə milliyə də çağırıldım. Ondan sonra gəldim Keçilə komandasına, təzindən yenə qayıtdım Sumqayıta. Yəni belə də, yəni sonra bir müddət yenə klubsuz qaldım Səbayla. Oradan yenə indi hal-hazırda Keçilədəyəm. Sumqayıtda əvvəldə mən olduğum illərdə də, indi də, yəni eşidirəm də, yəni orada həmişə hava yaxşı olub. Orada ən çox yerli futbolçular idi deyə, komandada münasibət, hamının bir-birinə qarşı olan münasibət çox yaxşı idi. Yəni o da gəlirdi, haradasa bizim oyunumuza təsir edirdi, kollektivə təsir edirdi. Yəni orada komanda, mən oynadığım dövrəmdə də, indi də yəni eşidirəm ki, həmişə orada mehribançılığı olub, kollektiv yaxşı qurulub. Yəni o da gəlir bizim oyunumuza təsir edirdi və çıxırdıq, həm mənim oyunuma təsir edirdi, həm komandanın oyununa təsir edirdi və istədiyimiz nəticələri əldə edə bilirdik. O qolum həqiqətən, yəni mənim də öz, belə deyim, yəni çempionat ərzində kariyeramda vurduğum qollardan, ən yaxşılardan biridir. Yəni o qola həqiqətən vuranda gecəni demək olar ki, yatmamışdım da, yəni səhərə kimi o qola baxırdım. Yəni özümə də o qədər xoş gəlmişdi. Yəni mənə də hətta suallar ünvanlanırdı ki, yəni özünə o qədər mi xoş gəlib? Biz də yəni baxanlar da baxırdım ki, hamının yəni zövqüncə bir qol olmuşdu. Hətta diktor da orada deyir ki, yəni möhtəşəm qoldu belə.
Hani inşallah istəyirəm o qollardan yana vururum. Yani sevdiğim zərbələrdən də belə deyim. Keçilədən sonra Sumqayıta qayıtdım və Sumqayıtdan sonra bir müddət klubsuz qaldım. Yəni, haradasa 5-6 ay klubsuz qaldım. Və həmin vaxtlar Avtomobil Hacıyev mənə komandaya dəvət elədi, sağ olsun. Yəni, o həqiqətən mənim 26-27 yaşında bir futbolçunun futbolsuz qalmağı, klubsuz qalmağı çox çətin bir şeydir. Yəni, biri var 34-35 yaşında olsun, biri var 26-27 yaşında olsun. Yəni, o mənə komandaya dəvət elədi, sağ olsun. Yəni, mən onun dəfələrlə demişəm ki, yəni, mən futbolsuz qoymadı, futbola qaytardı elə mənim ikinci səfər. Və mən təzədən gəldim, orada özümü toparladım. Yəni, şükürlər olsun ki, çalışdım ki, yəni, bacardığım qədər komandaya kömək eləyim, yəni, qollar vurum. Və oradan da milli komandaya da dəvət aldım və yəni, şükürlər olsun ki, yəni, futbolu atmadım da, belə deyim. Atsaydı mənim üçün çox çətin olardı, çünki bütün illərimi mən futbola vermişdim, yəni, futbola həsr eləmişəm. Yəni, futbolsuzluq bir çətin olar. Millidə o vaxtı, yəni Sumqayıta ilk dəfə Prasnetskin vaxtında çağırılmışdım. Ondan sonra bir müddət yenə çağırılmadım və sonra Qurban Qurbanovun vaxtında çağırıldım. Yəni, harca 2-3 dəfə oldum orada. Və ondan sonra da yenə bu axırıncı səfər Debiazinin vaxtında çağırıldım. Mən belə deyim də, yəni, istədiyim o zirvəni tuta bilmirəm. Yəni, istəyirəm ki, yəni, daim orada olum, millidə olum, daim klubda oynayım. Yəni, mən də o axtarışdır. Yəni, bəlkə də indi, məsəl üçün, bir ildən bir komanda dəyişirəm, bəlkə o da haradasa təsiri var. Amma mən istəyərəm ki, yəni, millidə daim olun. Çünki hər bir futbolçunun arzusudur ki, milli komandan formasını geyinsin. O formanı həqiqətən mən geyinəndə, yəni, o himn oxunanda, mənim birinci səfər olanda, mənim yəni, tüklərim biz-biz olurdu. Yəni, həqiqətən, o tamam başqa bir havadır, tamam başqa bir histi. Ona görə, indi mən hal-hazırda 28 yaşım var, fikirləşirəm ki, İnşallah inanıram, yenə də inancım var. Yəni, ola bilər, məsələn, çoxları fikirləşər ki, 28-29 yaş futbolçunun haradasa gücü futbolu qutaran vaxtları ola bilər, amma yox. Yəni, mən çalışacağım yenə ki, özümü doğruldum, yəni millidə olum, daim milliyə dəvət alım. Yəni, o ara sıra getməyim də, daim millidə olmaq istəyirəm. Yəni, inşallah onun üçün əlimdən gələn eləyəcəm. Olsa nə gözəl, olmasa da yenə qismətdir. Futboldan sonraki həyatım belə deyim də, yəni belə yəni fikirləşməmişəm ki, yəni sırf bu işlə məşğul olacağam. Yəni elə bir biznesim yox. Hal-hazırda heç bir şey. Amma sırf özümü, yəni futboldan başqa özümü heç yerdə görmürəm. Yəni çünki mən bütün illərimi futbola vermişəm. Yəni gözümü açandan, yəni məhəllədə olsun, məşqlərdə olsun, yarışlarda, yəni futbolda olmuşam. İkinci bir işlə məşğul olmamışam, yəni futbol olala. Ona görə çalışaram ki, inşallah qismət olsa yəni, futbolda qalım, yəni, bir futbola düzdür. İndi hələ o barədə fikirləşmirəm, yəni, mənim sırf fikrim futboladır. Yəni, sırf fikrim odur ki, öz kariyeramı biraz da yaxşılaşdırırım. Yəni, əzindən sabah futbolu haradasa bitirəndə, arxama baxanda bilim ki, normal kariyeram olub. Amma fikrim odur ki, inşallah, yəni, gələcəkdə məşqçi olaram da. Yəni, belə, yəni, də, o da hamısı qismətdir. Yəni, həyat nə göstərəcək, onu zamanla görəcək inşallah. Keçiliyə gəlməyim belə deyim, yəni Keçilidə mən 2 il əvvəl də olmuşdum və bu ildə komanda, məsəl üçün, keçən il kubok almışdı, bu il Avroliqada oynayırdım. Yəni mən də haradasa istəyirdim ki, yəni Avroliqada oynayayım, Avroliqada çıxış eləyim, yəni özümü orada da sınayım, orada da özümü göstərim. Yəni sırf o məqsəddə gəldim, həm də Keçilərin iddiaları böyükdür, yəni həmişə çempionatda yuxarı pillələrdə oynayır. Yəni komandanın iddiası yaxşıdır, onun üçün yəni, bu komandanı seçdim, bu komandaya gəldim. Mövsüm ilk 4 turu heç komanda üçün ürək açan olmadı, yəni yaxşı başlamadıq. Amma sonra axırıncı 2 turu, yəni şükürlər olsun, komanda özünü tapır, yəni Qarabağdan heçsə, sabahla qalibiyyət. Yəni bir dənə yaxşı nəticə lazımdır ki, klub özünə gəlsin. Yəni hər bir klubun başına gəlir belə bir şeylər ki, 3 oyun, 5 oyunu da bilmirsən, sonra yavaş-yavaş toparlanmağa çalışırsan. İndi yəni komandada hər şey qaydasındadır. Hər şey şükür Allah, yaxşıdır. Belə deyim də, Premier Liqada, yəni yerli məşqçilərin təsiri haradasa odur ki, yerli məşqçi futbolçuya istədiyini rahat çatdırır. Yəni, yerli futbolçu da onun nə demək istədiyini başa düşür. Yəni, daha çox rahat olur bizə. Yəni, yerli məşqçinin ən azından, belə deyim, yəni yerli futbolçunu daha çox istəyər. Yəqin ki, inkişafını, oynamağını,
Çünki elə gələr məşqçi istər-istəməz fikirləşəcək ki, ona nəticə lazımdır. Nəticəni versin, çıxsın, geçsin. Ona fərq eləməz ki, yəni amil inkişaf elədi, ya eləmədi. Yəni amma yerli məşqçilər məncə onu istəyər. Yəni bunu da şahidi olmuşuq. Yəni mən də həm xarici məşqçilərdən işləmişəm, həm yerli məşqçilərdən. Yəni bunu görmüşəm də. Kariyeramın unudulmaz hissələri açığını desəm Sumqayıtla bağlıdır. Yəni orada bu komandanın hal-hazırda tarixində ən çox gol vuran oyunçuyam. Elə orada Qarabağa kubokun finalında vurduğum gol, yəni onun sevincim mənim üçün çox böyük idi. Yəni komanda həmin vaxtlarda ona elə bir nəticə əldə eləməmişdi kubokun yarım finalına çıxsın. Və bir də Neftçiyə vurduğum o akrobatik zərbə ilə, yəni belə dediyim kimi də, yəni Avropa arenalarında elə kollarım olmuyor, böyle çok oyunum olmuyor. Yani onun adını çekebilmiyorum. Ancak yani yerli çempionatın adını çekiyorum ki yerli çempionatta olup da. Uşaqlıqda ilk defa futbola məndə maraq hardasa yadındadır 2001-2002-ci illərdə belə oldu, yarandı. Onda da dünya çempionatına baxırdım. Ronaldo'nu daha çok, Braziliya Ronaldo'nu daha çok bəyənirdim. Həmişə özümü örnek götürürdüm. Yani ondan sonra bu Cristiano Ronaldo deyim. Amma əsas o Braziliya Ronaldo'nu daha çox bəyənirdim də. Yəni bir hücumçu kimi. Amma belə oynadığım komandadakı oynamaq istədiyim komanda, yəni belə deyim də, həmişə arzuladığım düzdür. O biraz Azərbaycan futbolçusu üçün çətin bir şeydir. Yəni ona bəlkə illər lazımdır. İnşallah bizdən sonrakı nəsillər oynayarlar elə bir səviyyəli klubda. Yəni Real Madrid-i həmişə çox yəni indinin özündə də uşaqlıqdan da azarkeşli eləmişəm. Türkiyədə də ki Beşiktaşın azarkeşi olmuşam. Beşiktaşı vapşı. Laf çox istedim de yani.